Hoş gördük hər kəsi, dəyərli izləyicilər. Bu günləri bizlə belə bir avtomobil gəlibdir. Belə bir müraciətlə ki, yəni avtomobildə yağın işığı arada bir yanır, sönür. Başqa bir yağ dəyişmələrdə deyiblər ki, yağı dəyiş, filtri dəyiş. Artıq bu prosesi 3 dəfə ediblər, yağı filtri dəyişiblər. Yenə də yağın ışığı yanıb sönür, problem yaranır. Nə yağ gəldi, tökürlər. Ki, bu yağ yaxşı deyil, bu yaxşıdır, bu yaxşı deyil, bu yaxşıdır. Nəticədə isə gəlin, baxaq, görək, bu avtomobilin mühərrikinin içi nə günə düşüb. Gördüyünüz kimi, kamerada bilmirəm nə dərəcədə görsənir. İçəri avtomobilin alt tərəfi qaranlıq, ışığı yaxınlaşdırım sizə. Görə bilirsiniz yəqin ki, Bu bizim nasosdur, hansı ki mühərrikin içində yerləşir. Görürsünüz, üstü bərbat haldadır, çox çirklidir. İndi sizə karterdə göstərəcəm mən. Və gəlin kəpkirə baxaq, hansı ki nasosun ağzında olan setkadır o. Yəqin ki, dəqiq görsənir, setkanın demək olar ki, bir dənə deşik olan tərəfi açıq qalıb. Gördüyünüz bu yekə hissə çəhər tərəfdən tam açıq olmalıdır, amma deşiyi tamamilə tutulubdur. Mühərrik işləyərkən, qaz verərkən, mühərrikdə sürətlər sayı çoxalarkən yağ çatdırmır və yağlanma getmir. Bu mühərrik hətta demək olar ki, klaj işlərində də yiyinti gedibdir, amma mühərrik avtomobilin sahibi sadəcə olaraq bizə bunu yumağı deyib, açıb karteri için təmizləməyi deyib. Biz açmışıq, sizə göstəririk, siz də biləsiniz. Hətta karterin içində sizə göstərdim. Gördüyünüz kimi tamamilə bərbat haldadır. Burada çoxlu çirklər var. Bu günləri səhər-səhər mənə bir kanalımızın abunəçisi zəng etdi. Şəmkir rayonundandır. Deməli, avtomobil Mercedes Panorama Viabraz motordur. 3-2 motor, səhv etmirəmsə 3-2 motor dedi. Dedi ki, yağı bu formada, hansı ki sizə dedim mən, yağı aparıb, bir ki sizə yağ dəyişmələrdə dəyişiblər, filtrini dəyişiblər, yenə də yağın ışığı arada bir yanır, sönmür. Bugünlər səhər-səhər mənə işə gələrkən zəng etdi həmən adam və mən elə bildi ki, mən Şəmkirdənəm, bizim nömrəmizi Adın Klasikdən götürüb, biz həm Adın Klasikdə varıq, Facebookda da varıq, YouTube-da da varıq, bütün hər yerdə yerləşdiririk videolarımızı, həm videolarımızı, həm bildiyimiz işləri, gördüyümüz işləri hamısını yerləşdiririk ki, hamı görsün, mariflənsin. Və həmin adam oradan, qardaşımız oradan bizim nömrəmizi götürüb mənə zəng etmişdi. Elə bildi ki, mən Şəmkirdəyəm, çünki mən əvvəl Şəmkirdə işləmişdim, sonra Bakıya gəlmişəm. Deməli, onun avtomobilində də belə bir problem var idi. Mənə dedi ki, necə bilərəm ki, mən avtomobilin içində yağı boşaldarkən necə bilərəm ki, çirklidir, çirkli deyil karterin içi. Onu bilmək belə bilərsiniz ki, mən də ona belə dedim. Yəni ki, yağı boşaldarkən bir dənə sülgəc götürürsünüz, setka, xırda dişli setka olmalıdır, süzürsünüz və onun içindən gördüyünüz kimi, sizə indi göstərim mən, yaxından görsədim. Gördüyünüz kimi, bir dənə alət götürüm bunu qaşımaq üçün. Belə deyək, deməli, gördüyünüz kimi bizim yağın boşalan hissəsi bu tərəfdədir, karteri belə baxsaq, bu formada qoyanda karteri, deməli, yağın boşalan hissəsi bu tərəfdədir, hətta kəpkir də bura girir, hansı ki, nasosunun ağzı və burada gördüyünüz kimi, baxın, bu hissəyə baxın, gördüyünüz kimi burada belə bir yağ, yanmış yağın ərpləri var, ərp bağlıq burada, gördüyünüz kimi bunların hamısına fikir verin. Bunların hamısı tədricən qopur və fərqli-fərqli yağlar tökdükcə yağlarda reaksiya gedir. Mən yağlar haqqında da video hazırlayacağım sizlərə. Söz vermişəm, amma vaxt olmadığından çəkib göstərə bilmirəm həmin videoları. Gördüyünüz kimi burada fikir verin buna, yağ ərpləridir hamısı bunların. Və həmin qardaşımız bizdən belə sual vermişdi ki, yəni yağı boşaldarkən necə bilərik ki, çirklidir. Siz bunu tamamilə görə bilməzsiniz, çünki bu qaşımasan, bunu belə bu formada qaşıyıb təmizləməsən, bu təmizlənəsi deyil. Ola bilsin ki, adcana oradan buradan haylansa da qopub düşə bilər, yağın içinə qarışa bilər. Yağ gördüyünüz kimi tam axmır, çünki
O çöküntülər hamısı divarlara yapışır, buralarda qalır. Yağı boşaldarkən ona bilsin onun bəzi hissələri axsın, görsənməsin. Amma nasos deməli orada yağı sorarkən yüksək təzyiqlə sorur deyə bütün o bu zil zibilin hamısının nasosun ağzına doldurur. Və burada gördüyünüz kimi arxa tərəfdə hansı yağı boşalanda biz buradan yağ boşalmır. Yəni bu çökəklikdə qalan bu ərplər hamısı qalır burada. Mühərrik işləyərkən isə bu yağ deməli mühərrik avtomobil üzü dikə qalxanda, yuxarı aşağı gedəndə avtomobil yağ gedir aşağı, sonra bu çirklər ondan bərabər qayıdır bura karterin, yəni nasosun ağzına və nasosun ağzını tutur. Bu formada yağın işığı yanmağa başlayır. Bunu əgər belə bir hal varsa da sizin avtomobilinizdə mütləq həmən karteri açdırın, mütləq təmizlətdirin, əmin olmaq üçün ola bilsin təmiz də çıxa bilər, setkanın ağzına nəsə düşə bilər. Bu yaxınlarda bizim başımıza belə bir avtomobil gəlmişdi, daha doğrusu həmən belə bir problem var idi, yağın ışığı yanırdı. Biz onun səkəndə gördük gün, həmən karterin içində tərtəmizdi, amma karterin içində belə bir plasmas qırığı düşmüşdü. O plasmas qırığı isə nasosun ağzını tuturdu. Yəni avtomobil işləyərkən arada bir yağın ışığı yanırdı, yarıda bir sönürdü. Deməli, karterin nasosun ağzına gedirdi, tuturdu. Və beləliklə yağın ışığı yanmağa başlayırdı. Bu mühərrikin sıradan çıxmağına gətirib çıxarda bilər. Burada gördüyünüz kimi yenə də göstərirəm. Tamamilə bərbad haldadır. Və onu sizə biz necə ki göstərdik ki, hər şeyin necə sökülməyini. O düzdür, bəzi abunəçilərimiz girib orada axıllı yazırlar. Bəyənmirlər bizim videolarımızı. Bunu belə etmirsən. Mən həmən abunəçilərə demək istəyirəm ki, qardaşım, bu videonu bu formada heç kim çəkib internet yerləşdirmir ki, bunu necə sökülür, bunu necə sökürlər, bunun nəyi harada sökməlisən. Mən sizə indi yenə də göstərirəm. Həmən abunəçilərə də deyirəm. Əgər siz bilirsinizsə də, sadəcə olaraq baxın. Əgər bilmirsinizsə də, biz sağ ol yazsanız da sağ olun, sağ ol yazmasanız da sağ olun. Yəni ki, bu videonu biz çəkirik ki, bilməyənlər üçün. Yəni, marifləndirmək üçün də bizim kanalımız. Hal-hazırda mənə bir, deməli, abunəçi yazıbdı elektrik haqqında. Reli belə getdi, reli belə gəldi. Reliyəni siz bu mövzuya aid olmasa da, mən sadəcə olaraq deyirəm. Mən ona cavab yazdım, göndərdim. Deməli, bunun BMW avtomobilində 39 kozada, deməli, bu karterin çıxmağı üçün gördüyünüz kimi balka tamamilə sökülməlidir. Yəni, balka aşağı düşməlidir. Düşməsə, karteri çıxada bilməsidir. Çünki karterin arxası gördüyünüz kimi yekədir. İlişir balkaya, rulavoy kolonka onunla bərabər sökülməlidir. Burada bəzi hissələr aralanından sonra karteri çıxada bilərsiniz və çıxardandan sonra mütləq həmən hissələr paranoya getməlidir, yəni para getməlidir. Para getməsə, siz onu 10 litr benzinlə də yüv təmizləyə bilməzsiniz. Gördüyünüz kimi, alt tərəfdə burada, buranı indi benzinlə yuvulacaq. Çünki bu mühərrik paranoya aparmaq üçün yerə mühərrik sökülsün, amma bura benzinlə yuvulacaq. Amma karteri yumaq üçün karter getməlidir, parda təmizlənməlidir. Bu qədər, əziz izləyicilərimiz, kanalımıza abunə olun, videolarımızı bəyənin. Sosial şəbəkələrdə paylaşın, gələn çəkilişlərimizə qədər.